Məxrubən salatı üçün başdan dediyim kimi 1 kilogram yarım pomidor, 1 kilogram yarım xiyar və 4 ədəd də köçdən istifadə edəcəyik. Bu məxrubənin salatı qaşıqla yeyildiyi üçün yəni bunun necə incə doğranılmasını mən sizə göstərəcəm. Artıq salatımız hazırdır, məxlubə salatı. Gördüyünüz kimi biz buna pomidor, xiyar, kök əlavə elədik. Yəni siz də evdə yəni zövqə görə buna qırmızı kələm, limon suyu, limon və yaxud limonun özünü yəni vurub, yəni necə deyim, zövqünüz yəni necədirsə, yəni elə də istifadə edə bilərsiniz. Bir ədəd limonumuzu dad, ləzzət üçün salatımızın üzərinə sıxa-sıxa gəzdiririk və buna sonda duzunu, keçini vurub, serviz edəcəyik.